Azərbaycan ordusunun mühəndis istehkam bölmələri Qarabağ bölgəsində ərazinin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi üzrə tədbirlər görür. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Qozlu körpü Həsənli yolunda xeyli sayda piyada və tank əleyhinə mina, həmçinin partlamamış döyüş sursatları aşkar edilərək təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Bundan başqa, bölmələrimiz ərazidə aşkar etdikləri partladıcı qurğular və mina tələlərini də zərərsizləşdirirlər. Ərazilərin minalardan təmizlənməsi tədbirləri davam etdirilir.